Laparoskopik kist əməliyyatlarında risklər haqqında danışanda bir nüans çox vacibdir. Ümumiyyətlə, yumurtalıq üzərində əməliyyat apararkən çox diqqətli olmaq lazımdır. Çünki yumurtalıqlar geri dönüşümsüz bir orqanlardır. Yəni, yumurtalıqdan müəyyən bir səsin kəsib çıxartdıqdan o təkrar bərpa olunmur. Bu səbəblə, yumurtalıq kistaları əməliyyat edərkən yumurtalıq toxumasına çox diqqətli yanaşmaq lazımdır. Yəni, yumurtalıq toxumasına zərər verməmək lazımdır və yumurtalıq toxumasını qorumaq lazımdır. Bu, xüsusən endometrioz cərrahisi vaxtı çox vacibdir. Özəyinə koagulyatorun istifadəsi, yəni o topla yandırma vaxtı, yumurtalıq toxuması yanır təbii ki və o bərpa olunmur. Endometrioz kistaları çox yapışıq ola bilər və kapsulası çox yapışıq ola bilər. Onları çıxardar ki, yumurtalıq toxumasına diqqət etmək lazımdır ki, yumurtalıq toxuması qopmasın, zərər görməsin, gərəksiz çox fazla koagulyatorun istifadə etmək lazımdır ki, yanmasın. Bir başqa nüans, bu son zamanlarda çox mod olan bir əməliyyat var, drilling, yəni yumurtalıq üzərində deşiklərin açılaraqdan polikistoz vaxtı sonsuzluq müalicəsində istifadə edən drilling əməliyyatıdır. Bu zamanda yumurtalıq üzərində açılan deşik sayısı müəyyəndir, koagulyatorun yandırılma müddəti də əslində müəyyəndir və koagulyatorun gücü də müəyyəndir, yəni ki, bunları çox fazla edərsək, çox aşırı böyük yüksək gücdə və ya aşırı çox sayda deşik açarsaq, yumurtalığa zərər verərəkdən və yumurtalıq rezervi çox yüksək olan bir xəstədən bir anda yumurtalıq rezervi çox aşağı olan bir xəstə halına gətirə bilərik. Buna diqqətlə yanaşmaq, diqqətli olmaq lazımdır. Eyni zamanda yumurtalıq kistaları əməliyyatı zamanı, özəyini endometrioz cərrahisi çox yapışıqlığı olduğu üçün yapışıqlara diqqət etmək lazımdır ki, bağırsağı, silik kisəsini və uşaqlığa zərər verməyək.